Hürmetli Cenab-ı Rektör, hürmetli Profesör Halim Rektör, aziz ve dostlar, bir neçe günden sonra Hürrem ayının 26'sında Azerbaycan'da ve Azerbaycan'ı tanıyan bütün hastalık olan bütün beşerlikte Azerbaycan'ın Dağlı Karabağ bölgesinin Kocalı meskeninde 20. esrin en faciyeli soykırımlarının bulunan Kocalı soykırımının 20 yıllık tersif ve ara yürürlüğü. Artık Azerbaycan'ın yeni bir nesil meydana gelir ki Kocalı soykırımı hakkında olarak danışmak lazım. Artısa 10-15 yılından evvel biz sadece olarak hatırlıyorduk, kıymet verirdik. Ancak bugün artık sizler meydana gelirsiniz ki Kocalı faciası sizin için sizden evvelki dönemde baş verilmiş bir hadisedir. Kocalı soykırımına iki müşteriden yanaşmak. Birincisi, bu hemen dövürde dünyada, geçmiş istiyor mekanında, Azerbaycan'da baş veren hadiselerin bir sehtesidir. İkinci, ona elə məhz Kocalı soykırma kimi yarışma olar. Ben çok isterdim ki, kısasınızdan, kimliğinizden, gelecek harda faaliyet göstermek nasıl olarak tarihinizi yaşayabilirsiniz. Bilirsiniz ki, Azerbaycan halkı nece teşekkür tapın. Bilirsiniz ki Azerbaycan Respublikası'nın müstebirliği bir şirketin oldu. Bilirsiniz ki sizin atalarınız, babalarınız, babalarınızın babası ondan evveler bu halkın müstebirliği için, bu halkın bir halk ile mevcut olması için hansı çetinliklerden, hansı problemlerle geçirdiler. Ve bugün Azerbaycan'ın bu inşaatında birbaşa onların imzası, birbaşa onların töhfesi var. Ve Kocalı soykırımı sadece bir günde baş veren ve nedense baş veren bir soykırım değil. Bu dünyada yeni düzenin, yeni bölgünün baş veren eksenalardan biri. Esiri deyilen bir imperiya dağılırdı ve bunun esirinin ataları artık ona daxil olan 15 respublikanın müstəqil dövlət olacağını bilir. Bunların içerisinde müttəfiq respublikanın Azərbaycanda var idi. Baxmayaraq ki Azərbaycan həmin dövrdə 86.6 kvadrat kilometr məlum ərazisi, məlum infrastrukturu idi. Amma tarixdən Azərbaycan xalqı keçmiş Sovet ondan əvvəlki keçdi Rusiya imperiyasına daxil olarkən daha böyük ərazi, daha böyük resurslarla daxil olmuşdu. Və keçmiş Rusiya imperiyası bu ərazini və resursları məhdudlaşdıraraq bura onun cənubda, Qafqazda maraqlarını qoruya biləcək erməni xalqının kütləvi surətdə yerləşdirməklə buradakı əhali nisbətini dəyişmək, burada geosiyasi vəziyyəti dəyişmək məqsədi güdür. Haradasa buna nail ola bilmiş. Azərbaycanda 9 xanlıq olub, bu xanlıq İran və Rusiya arasında bölündü. Rusiya düşən paya Qafqaz regionundan kütləvi surətdə ermənilər köçürməyə başladılar və əhali nisbəti ermənilərin xeyli dəyişilməyə başladı. Həmçinin Rusiyadan dəstək görən erməni millətçiləri Azərbaycandan özlərini onların yaşadığı bölgələrdən sıxışdırmağa başladılar. İndi Ermənistan adlanan, biz Qərbi Azərbaycan adlandırdığımız bölgələri İrəvan, Göyçə, Zəngəzur, Mırrı, bu bölgelerden gelenler 1001 yolla Azerbaycanlıları öldürmeye, sıkıştırmaya başladılar. Ve 1918 yılında neye kadar kullanmaya başladılar. 18. yılda Esteri, Lenin, Stalin, Mikoyan ve sonraki siyaset Azerbaycan daha da sıkıştırmaya başladı. Ve Ermenistan her defeden defiye Azerbaycan torpaqları hesabına üst torpağını genişlendirmeye çalışıyor. Ermeni halkında bir kalıcı bir vəziyyət var. Onlar bir kayda olarak ne yollar olsun yaşadıkları ərazini genişlendirmeye, mədəni irsini, tarixini, mədəniyyətini mənimsəməyə, özləri isə dünyaya əzabkeş və faciəli tarif olan bir millət kimi tanıtmalar çalışırlar. Və bu minvanla İstəyirin dağılma ərəfəsində 88-ci ildə dağlı qarama problemi qaldırıldı. Dağlı qarama problemi birinci dəfə deyildi qaldırıldı. Bu problem əvvəllərdə dəfələrlə mövcud idi. 19. əsrdə mövcudu, 1918-ci ildə mövcudu, 23-cü ildə mövcud oldu. 1967-ci ildə 3 nəfər, bir erməni uşağı öldürüldü və 3 nəfər Azərbaycanlı onu da günahlandıraraq tutdular, məhkəməsi keçirildi və
Ve məlum oldu ki, bunların heç bir günahı yoxdur. Ermənilər onların aparıldığı maşını tutaraq həmin adamları maşının içində deyil yandırdılar. Bu, bundan baş vermiş hadisidir. Eylər Əliyev 69-cu ilə hakimiyyətə gəlməsi bu məsələləri bir qədər səngitdi. Məsələləri nəzarət altında saxlamağa mümkün deyil. Həştəkiyyətə Heydər Əliyev vəzifədən uzaqlaşdırılması deyilənlərin yenidən baş qaldırması istəyir. Nəyə görə mən Xocalı faciəsini kənara qoyub onlardan danışdım? Burada mən yaşlılarımı görürəm, məndən cavan olan ziyalarımı bir, ziyalarımızı görürəm. Onlar bunları bilirlər. Mən istəyirəm ki, gənclərimiz Xocalı faciəsinin nədən törəndiyini, nə səbəbdən birdən-birə bir gecədə bir şəhərə hücum edib minlərlə adamı öldürdüklərini bir tarixi köklərini desinlər. Bir sözlə, 88-də başlanan proses Azərbaycan xalqının milli dirsin bir vəziyyətə düşməsi, Azərbaycanın daima təzik altında olması, Azərbaycanın bu vaxtki rəsmi hakimiyyətinin, əvvəl vəzir olun, sonra Həzm-i Təllib olun, Yəqub Məmmədovun hakimiyyətdə olması, Azərbaycanın bir perspektivsiz, bir hər hansı bir strateji xətti olmayan, mən deyərdim ki, bəlkə də gelişəni və motoru olmayan açıq dənizdə sadəcə olaraq küləyin əsliyi tərəfə özəni bir gəmiyyəmdir. Həmin dövrdə aydın məsələdir ki, hazırlaşmış, Moskva tərəfindən dəstəyi olan, tam hazırlıqlı vəziyyəti olan erməni birləşikli təşkilatları bir gün ardınca Qarabağın kəndlərini və şəhərlərini nəzarət altına almağa başladılar. Amma müəyyən bölgələr var idi ki, bunlar təslim olmurdular. Bunlar ermənilərin təzyiqindən qorxmayaraq yenə də orada qalır. Bu bölgələrin biri də Azərbaycanın Xocalı bölgəsidir. Xocalılar 1988-ci ildə, 89-cu ilin sentyabr 12-sində keçmişdi Panakertdə. Ermənilər bir miting keçirdəndən sonra onlar mitingdən bir başa Xocalıya hücum etmişdilər və həmin hücumda Xocalılardan 3 nəfər, ermənilərdən səhvimizə 10 nəfər qədər adam ölmüşdü. Yəni o vaxtdan Xocalı özlərini birbaşa xan kəndinin yanında erməni millətçiliyinə qarşı qətli mübarizə göstərən bir şəhər kimi tanıdırılmışdı. Və 90, 91, 92 bu illərdə Azərbaycan hakimiyyətsizliyi, Azərbaycanın hər hansı bir planının, hər hansı bir görüntüsünün, məsələn, həlli variantının olmaması, Heydər Əliyevin böyük siyasətdən uzaqlaşdırılması, bütün bunların hamısına gətirir çıxartdı ki, Ağlıq Qarabağda vəziyyət heç də bizim xeyrimizə olan situasiyada olmadı. Və ermənilər və Azərbaycan arasında artıq qarşıdurma xətti Ağdamın yaxınlığında və Xocalı isə birbaşa ermənilərin təsir altında olan zonundaydı. Dəfələrlə Xocalılar Bakıya müraciət edərək onların hasilini çıxartmağa kömək xahiş edirdi. Verbalimizi göndərmək, koridor açmağa xahiş edirdi. Bütün bunların hamısı hakimiyyət uğrunda mübarizə aparan nə Ayəzm-i Təbib olur, nə də həmin dövrün öndə olan müxalifət lideri olan xalq cəbhəsi liderlərinin qətiyyə marqalandırdı. Daha doğrusu, vəziyyət nə qədər ağır olurdursa, həmin dövrdə hakimiyyət uğrunda bunların iddiaları daha güclü olabilirdi. Və ermənilər vaxtı ilə dəfələrlə işlətdikləri bir metodu yenidən işlətməyə başladılar. Onlar hansısa bir bölgədə böyük bir qırğın törətməklə Azərbaycanların gözünü qorxutmaq, digərlərə dərs olsun bir siyasəti yaratmağa çalışdılar. Aynı 26-sından 27-sindən keçən gecə heç bir silahı olmayan, heç bir hərbi dəstəsi olmayan Xocalı şəhərinə Xankəndidə 366-cı keçmiş istəyirəm alayı İndiki Ermənistan Müdafiə Naziri Seyran Ohanyanın rəhbərliyi ilə şəhərə hücum edir. Şəhər silahsız, şəhər mühafizəsiz və bir gecə içində 700-ə qədər adam öldürüldü. Bunların içərisində yüzlərlə uşaq, qadın, xəstə, qoca. Mindən çox adam yaralandı, yüzlərlə adam itkin düşdü və 20-ci əsrin ən böyük faciələrindən biri yaşandı. O faciə ki, bugün Azərbaycan deyilir, dünyanın bugün ən tanınmış adamları, ictimai siyasi qadınları, tarixçiləri, dünyanın 20-ci əsr faciələr olan İkinci Dünya Müharibəsində yahudilərin öldürülməsi, xalakos faciəsi ilə yanaşı buyurlar. Bugün onu 1970-ci illərdə Cənubi Vyetnamda bir kəndin Amerika əsgərləri tərəfindən tamamilə devri-devri məhv edilməsi, son günlük kəndinlə yanaşı qorular. İkinci Dünya Müharibəsində Belarusiyanın xatın
kendini yandırmasına yanaşık olmak. Bir sözle bir facia başlıyor. Ve bu facia hem Azerbaycan cemiyetinin bu muharebeye ne kadar hazırlıklı olduğu ve bizim onlarla mübarizemizin zayıf ve güçlü taraflarımızı gösterdi. Değil zamanda karşımızda çok azgın bir düşman olduğunu gördük. Tarihen düşmançılık tarihin bir hissesidir. Ancak Türk düşüncesinde, Azerbaycan düşüncesinde düşmançılığın özünde bir şirk düşmançılığı olmalıdır. Bir mert düşmançılığı olmalıdır. Ama biz karşımızda azgınlaşmış, vahşi, faşist metotlarıyla faaliyet gösteren bir düşmançılık. Sonradan Ermenilerin milli diyalog olan Zori Balayan özünün Xocalı soyluğunu şahsen iştirakına etraf etti. Yani bunun özü de bir faciədir ki, hansı karşımızda bir düşman kimi duran bir xalqın ideologu, yazıcısı, cəllad kimi hansı da bir prosesdə iştirakından etraf edir. Bir anlığa təsəvvür edin ki, bizim tanınmış bir yazıcımız, şairimiz, ziyalımız, ədibimiz hansı da bir qırğında, hansı da bir şəhər yer değişimine edilmesinde iştirakçını itiraf edir ve bundan her sağlığında bildirir. Mesela diyorum ki bu hiç zaman Azerbaycanlı'da, Türkçe'nin diyen insanda hiç vakti olabilmez. Ama Ermenilerde bu oldu. Serj Sarkisyan, Ermenistan'ın iki prezidenti bir müddet evvel bire bire itiraf etti. Ben sözün birine koyun birine kaçar. Ben bir kitap üzerinde işleyeyim. Adlanır Karabağ düğünü. Orada Karabağ'ın tarihinden, prosesin yaranmasından, İndiki dövrdən, xan kəndinin tarixindən və s. və s. Bu kitab çıxacaqsa, mən o kitabı mütləq burada müzakirəsini keçirmək istəyirəm. Mən sonradan onun Türk dilində, Türkiyədə çap olmasını sizlərdən birlikdə fəaliyyət göstərən xahiş edəcək. Və Serj Sarkisyan oradakı etirafını vermişəm. O bildirir ki, Azərbaycanlılar hesab edirlər ki, biz heç bir zaman din cəhaliyyə qarşı əl qaldırmarıq. Ama biz bunu etdik. Biz bu sindromu sındırdık. Aslında bu zayıf adamın etrafıdır. Aslında bu cəllat təfekkürlü, cəllat düşünceli bir insanın təfekkürlüdür ki, dinc insana karşı biz əl qaldırdıq. Ve faciye başlayandan sonra bir müddət ermənilər bu faciyeni ümumiyyətlə susmağa, buna da heç bir reaksiya edilməməyə, ve düşünürler ki, Azerbaycanlılar bu faciyeni unutacaklar. Bu sadece ahri telavaf mesulü kim olarak kalacak. 92 yılın ortalarında onlar ne derecede büyük bir dehşete yol verdikler, terbine vardılar. Ve bu faciyenin ile özümüzü törettiğimiz bir sesini ileri sözüne başladılar. Artık bu faciyenin hakkında məlumatlar genişlendi ki, dünya Xocalı faciyesiyle bağlı məlumatlandıqca artık Ermeniler yeni bir metoda bakmaya başlıyorlar. Onlar bu faciyenin sadece bir dövüş ameliyatı olduğu, sadece olarak bir səhv olduğu ve Azerbaycanlıların Xocalı faciyesinin şirkleri barisinde məlumat gelmeye başlıyorlar. Ben bu yaxınlarda bir Ermeni saytına girdim, Xocalı ile bağlı. 8 yılda orada informasyon. Xocalı faciyesi ile bağlı. Öz gerçekçisi yerlerine çalışıyorlar. Bunu bir dövüş əməliyyatı, bunu bir Azərbaycanlıların özlərini səhv bulduğu bir əməliyyat və s. və s. Və çirkin erməni sayaq bir metoddan da istifadə edirlər. Bir ona qədər şəkil yerləşdirirlər ki, Azərbaycanlılar saxtakarı edirlər. Onlar Xocalı faciəsini deyirlər, çalışırlar. Sizdə bu Xocalı faciəsi deyil falan başqa bir məsələdir. Şübhəsiz ki, onların verdikləri şəkillər düzgün. Hansısa bir şəkli verir, sonra isə bildirir ki, bu şəkil Xocalı faciəsinə aid deyil. Falan məsələyə aid. Onlar düz deyil. Falan məsələyə aid. Amma şübhəsizdir ki, biz o şəkilləri heç bir zaman Xocalı faciəsinin görüntüsü kimi istifadə etməmişik. Onlar sayta gələn insanları sərt təsəvvür yaratmağa çalışırlar. Bizim etmədiyimizi bizim üstümüzə atmağa çalışırlar. Və özləri Xocalı faciəsinin görüntülərini dəfələrlə erməni soyqırımının faciəsi kimi qələmə verməyə çalışırlar. Dəfələrlə Amerikada, Fransada, Rusiyada onunla bağlı onların yalanları tutuldu. Dəfələrlə buna dair etirazlar bildirdi. Yəni bizim faciəmizdən bizim özümüzə qarşı istifadə etməyə çalışırlar. Harbasa alınırdı. Amma onlar bir şey nəzərdə qaçırdılar ki, ədaləti heç bir zaman üstünə kördüyü salmaq olmaz.
hiçbir zaman ədaləti özünü küləşdirmək olmaz. Ədalətin bir adı var, bir sahibi var, bir tarixi var. Və onlar bəlkə də Rusiya İmperiyasının dəstəyi ilə 100 ildən çox bir müddətdə əldə etdikləri üstünlüklərin əbədi olacağını düşünürlər. Bu isə baş verir. Tarixə ədalət artıq öz haqqını tapmağa başlayır. Xocalı bugün dünyada soydurum kimi tanınan bir hadisədir. Nəyə görə soydurum? Soydurumla bağlı 1908-ci 6 dekabrında BMT Baş Məclisi bir sənəd qəbul edir. İnsanlığa qarşı soydurumun qarşısına alınması ilə bağlı. Və orada verilən bütün parametrlər soydurum məsələsində uyğundur. Birincisi, Xocalı şəhərinə hücum hərbi əməliyyat deyildi. Əgər Xocalı da həqiqətən də döyüşünə getsə, biz onu soydurum kimi verə bilməziz. Bu hərbi əməliyyat ve hərbi əməliyyatdan insan qırpın olabilir. Bu hərbi əməliyyat deyildir. Bu dinç insanların qırılması. İkincisi, soyqırıb bir millətdən, bir dindən olan insanların məhz o dinə, məhz o dinə mənsub olduğuna görə kütləvi sürətli qırılması. Xocalı şəhərində ancaq Azərbaycanlılar yaşayırdı və öldürülən insanlar ancaq Azərbaycanlı olduqlarına görə öldürüldülər. Yəni bu məhz soyqırıbdır. Nəyə görə bu soyqırımdır? Bu təsadüf nəticəsində baş verilmiş. O ehtiyatsızlıqdan baş verilməmişdir. Bu səhvdən baş verilməmişdir. Bu düşünülmüş şəkildə baş verilmişdir. Planlaşdırılmış şəkildə baş verilmişdir və nəticəsi gözlənilərək baş verilmişdir. Bütün bu 3-4 parametrlər Xocalı şəhərində yaşayan Azərbaycanlıların Ermənin hərbi dəstələri tərəfindən vəhşicəsində öldürülməsi və genosid kimi görülür. Bugün Xocalı soyqırımı artıq Azərbaycan cəmiyyətinin vaxtdaşının müraciət elədiyi, vaxtdaşı araşdırdığı və nəsildən nəslə ötürdüyü bir məlumat deyil. Bu artıq dünya ictimai fikrinə yer duran bir məsələdir. Hər il Xocalı soyqırımı ərəfəsində Azərbaycandan kənarda ayrı-ayrı ölkələrdə Azərbaycan səfirlikləri, Azərbaycan diaspora təşkilatları tərəfindən çoxsaylı tədbirlər, sərgilər, filmlər, nümayişləri, məlumatlar keçirilir. Yəni, ildən də bunların sayları artmaqdadır. Ötən il 50 neçə ölkədə keçirilmişdi. Beysə edirəm ki, bu rəqəm, əlbəttə ki, bu daha da artacaqdır. Artıq dün Xocalı soyqırımının soyqırım kimi tanınması ilə bağlı dünyada zəncirvari proses var. Məlumatınız var ki, Meksika senatı və Pakistan senatı artıq soyqırımın, Xocalı soyqırımın rəsmi soyqırım kimi tanınmışdır. Bununla bağlı İslam Əməkdaşlıq Təşkilatı üzvlərinin, onların sayısı kifayət qədər çoxdur, onun yığıncaqlarının birində təşkilatı üzv olan ölkələri Xocalı soyqırımın tanınması ilə bağlı onlara müraciət edir. Və göründüyü kimi Xocalı soyqırım bəşəriyyət tərəfindən qəbul edilir. Bəşəriyyət tərəfindən buna bir mənalı büyük bir qiymət verilməyə başlanır. Prinsipcə bu proses ermənilərin uydurma soyqırımı ilə bağlı da gelmiş. Ancaq əgər ermənilər olmayan bir hadisənin soyqırım kimi qələmə verməyə çalışırlar. Əgər ermənilər bir qayda olaraq o ölkələrdə bu zeyibidən çoxdur, ölkədə bunun tanınmasına nail ola bilmişlərsə, o ölkələr ki, onların Türkiyəyə qarşı hansısa bir problemi var, yox da Türkiyə ilə bəyən münasibətlərinə məhz bununla təzyiq etməyə çalışır. Azərbaycan tam başqa yolu deyir. Azərbaycan həqiqəti ortaya qoyur, Azərbaycan həqiqəti qiymət verilməsini istəyir. Uzaq Meksika ilə Azərbaycanın hər hansı bir əlaqə bağlanır. Pakistanla bizim yer, bizi bağlayan bir müsəlman ölkəsi olmalı, bir region ölkəsi olmasın. Yəni bu prosesin getməsi ermənilərin vaxtı ilə, pulla, siyasi təzyiqlə, orada yaşayan böyük erməni diasporunun əli ilə əldə etdikləri isə Azərbaycan bunu həqiqətin yolu ilə əldə etməyə çalışır. Və qeyd edim ki, Xocalı soyqırımının anılmasında, buna qiymət verilməsində qardaş ölkələr olur ki, kifayət qədər yüksək qiymətlər olur. Hər il 93-dən başlayaraq, birinci dövrünə başlayaraq, 92-ci özündə Türkiyənin bütün təbəqələrində
bütün şehirlerinde, bütün meclislerinde soykırımla bağlı tedbirler geçirilir, Ermeni vahşiliği istenilir, bunun cinayetkarların mesuliyete cevap olması talep olunur. Ve bugün Türkiye Cumhuriyeti Büyük Millet Meclisi'nde onun resmi tanınmasıyla bağlı asıl prosedür ve devam olmuş onlar. Aynı 26'sında İstanbul'un baş meydanında Herkes Kocalı Yılanlı Büyük bir Müteşem tedbiri kesilmesi gözlerdi. Tüm bu anası gösterir. Azerbaycan ve Türkiye devletleri, Azerbaycan ve Türk halkları bütün meselelerde birdiler, bütün meselelerde birbirimizi müdafiye edip ve bundan sonra da müdafiye edeceğiz. Kocalı soykırımı hakkında benim danışmak istediklerim nedir? Danıştıklar bir sesle tanışılır. Bir Bismillah desin ki yenidir. İstediklerimiz bu meselenin her birimizin üzerinde bir yer tapması. İstediklerimiz bunun unutulmaması ve bizden sonra gelen nesillere ötürülmesi. Ve düşmelerimizin kim olması, neyin üstünde bizden mübarizat vardıkları ve neye nail olmak istedikleri bizim için bir başarıydı. Bununla bile hesap edilir ki, artık Ermenistan bir menalı şekilde, Ermenistan bir menalı destörü, bir menalı şekilde dert edilir ki, bu muharebede, bu karşılığında ucuzdur. O insanlıkta ucuzdur. O iki devletin yarışmasında ucuzdur. O adalette ucuzdur. Tesebbür edin. Muharebenin birinci merhalesinde galip gelen Ermenistan, bugün ağır sosyal iktisadi vezirdir. Bugün Ermenistan özü tercih vezirdir. Bugün Ermenistan dünyada sivil ülke kimi kabul edilir ve dünyanın nüfuz merkezlerine bildiği, toprakları şal olunan, başına faciler getirilen Azerbaycan, bugün güçlü, güdretli bir devlettir. Kredit alan ülkede, kredit veren bir ülkeye çevirir. Cemiyetin bütün sahaları üzerine inşaatta gelir. Azerbaycan nüfuzunun her defa biz yeni bir kıymetini alırız. Öten de BNP Terbiyesi Şurası'na geri damezcilerden biri seçilmesi. Öten de Avrupa'ya kimi muhteşem bir yarışma Azerbaycan'ın galip gelmesi. Bu yıl Azerbaycan'ın Büyük İrbiliğin Samit'ine Azerbaycan'ın derek edilmesi. Bütün bunların hamsı birbirinden alı şekilde işler. Azerbaycan düzgün yok. Azerbaycan öz devletçiliği maddeyle düzgün yok. Ve Azerbaycan bütün borularıyla problemlerini halledecek, regionlar kasınca kalacak ve şüphesiz ki Ermenistan'a da biz layık edeceksin vermesini zamanı var. Onu da ki elbette ki edilebilecek. Allah Kocalı'da helak olanların rahmet eylesin. Onların hatırası bizim için azizdir. Biz bu tarihi, bu karayübürlüğü faciye kimi, kahramanlık sehpesi kimi, bir tarih kimi, bir düşünce menbeği kimi kabul edilir. Ve her defa onu ve onunla bağlı Karabağ'da, diğer bölgelerde olan ayrı faciyeleri günlerde kaydetmekle meksedimiz bir daha Azerbaycan halkının başına belası edilir.